gəldi Əli əskəri. Zülfüqar qüdrətli hikmətləri ilə Əlinin əskəri oldu Əli əskəri. Sevdi Əhl-i Beyti Qadir Allahı, İsa Ruhullahı, Xəlilullahı, Heydər-i Kərrarı, Rəsulullahı, rəhbəri önləri qıldı Əli əskəri. Əhsən. Yaxın dostu sandı Həzrət Əlini, vəsf etdi hər yerdə qızı gəlini, gördüyü hər elin gözəllərini, məhrəm anabacı bildi Əli əskəri. Qəlbə dəymədi, xainə zalıma boyun əymədi, özgəyə xas olan libası geymədi, dərsini xudadan aldı Əli əskəri. Yalnız tək tanrıya ibadət etdi, beşikdən məzarə itaat etdi, ahirət evinə şərəflə getdi, münafiq sanmasın öldü Əli əskəri. Əhsən, var ol qardaş.